Xanımlar hər zaman gözəldir, amma biz xanımları özümüzə daha əmin edən, bizim gözəlliyimizi daha da artıran bir vasitələrdən biri də makyajdır. Bəs görəsən, makyaj bizim xarakterimiz barədə nələri deyir? Psixoloqlar insanların istənilən hərəkətlərini elmə görə təhlil edib mülahizələr irəli sürməyi bacarır. Məşhur psixoloq Freudun davamçılarının nəzərindən xanımların üstünlük verdiyi müxtəlif makyaj tərzləri və istifadə edilən rənglər mövzusu da yayınmayıb. Sən demə, makyaj üslubları ilə insan xarakterini müəyyən etmək mümkündür. Əksər xanımlara maraqlıdır ki, istifadə etdikləri kosmetik vasitələr onların xarakterləri haqqında nə deyə bilər? Biz də bu mövzu ilə bağlı peşəkarlara müraciət etdik. Vizajist Eman Yusubova deyir ki, artıq xanımların əksəriyyətinin xarakterini görünmək istədikləri makyajın növündən asılı olaraq müəyyən edə bilir. Məsələn, sirli uzun kipri və tünd dodaq boyasını sevənlər diqqət mərkəzində olmaqla yanaşı, insanlarla məsafə saxlamağa üstünlük verənlərdir. Xarakterlər fərqli olduğu kimi zövqlərimiz də fərqlidir və zövqlərimiz xarakterlərimizə uyğun dəyişir. Xarakterlərimiz isə profesyonlara baxdıqca, trendlərə nəzər yetirdikcə daha da çox rəng tonlarının uyğunluğuna, makyajın düzgün seçilməsinə xitab olunur. Qırmızı pomada istifadə edən xanımlarımız ən çox iddialı olan xanımlardır. O xanımlar o qədər iddialıdırlar ki, qırmızı dodaq boyası istifadə etməklə bunu daha da çox vurgulamaq istəyirlər. Və bildiyimiz kimi qırmızı rəng mən də varam, mən də çox şeyə qadirəm, dedirtən bir rəngdir. Mütəxəssislərə görə neytral tonlarda olan no make-up tərzindən istifadə edən belə xanımlar vaxtını boş yerə sərf etməyi xoşlamırlar. Ürəklərini deyil, ağıllarını dinləyir, mübahisələrdən uzaq durub, müdrik davranış tərzi sərgiləyirlər. Belə qadınlar kariyeranı həyatlarında ən dəyərli meyar sayırlar. Daha kreativ fikirli xanımlar, daha daxili biraz xaos olan xanımlar biraz qeyri-adi makyajlardan istifadə edirlər, qeyri-adi saç düzümündən istifadə edirlər. Məsəl üçün, bu diqqət çəkmək üçün deyil də daxili aləmini təzahür edən bir üsuldur. Daha az makyaj və makyajda yalnız göz hissələrə biraz aksent eləyən xanımlar fliqmatik xanımlardır. Yəni, daha səbirli, daha təmkinli və daha dərin düşüncəli xanımlardır. Makyajdan bol istifadə edən xanımlar isə heç vaxt emosiyalarını gizlətmir. Göründüyü kimi olub, olduqları kimi görünürlər. Səmimi münasibətlərinə görə hər kəs tərəfindən sevilirlər. Sevinç Tofiq qızı, ATV Səhər.